radikallaşmağa gətirib çıxara bilər. Belə bir təhdid var. Digər tərəfdən də yəni ənənəvi təhdid beynəlxalq səviyyədə görürsək Rusiyadır ki, yəni Rusiyanın özündə də gərginlik var və artır, amma Rusiya biraz proqnozlara sığmayan ölkədir. Yəni nə olacağı bəlli deyil və neft qiymətlərinin yenidən qalxması, Rusiyada Rusiyanın Avropa ilə bağlayan qaz layihələrinin artması bu ölkənin gəlirlərini də artıracaq ki, Rusiyanın gəlirləri də artanda adətən bu gətirib çıxardı Rusiyanın beynəlxalq müstəvidə aqressivləşməyinə. Bu da çox ciddi təhdiddir. Digər təhdid ki, hələ real təhdidə çevrilməyib, amma ciddi potensial təhdiddir. Rusiya bizə daha yaxındır, İran bizə daha yaxındır. Qonşularımız ona görə onlarla bağlı danışmaq daha populyardır. Yəni, bir Çin faktoru var ortalıqda ki, Azərbaycan tipli bir çox ölkələrə çox ciddi nüfuz eləməyə başlayıblar. Yəni, 19-cu əsr və 20-ci əsrin əvvəllərində xas bu müstəmləkəçilik siyasəti yeridirlər. Yəni, çox ağır şərtlərlə borclar verirlər və bu ölkələr borcları qaytara bilmədiklərinə görə nəticədə yəni, suverenlikləri biraz məhdudlaşır dəyəcədə formalı ifadə eləsək. Bu proses Afrika ölkələrində baş verir. Bu proses bir sıra Latin Amerikası ölkələrində baş verir ki, Azərbaycan gələcəkdə əgər iqtisadi vəziyyət bundan sonra da pisləşməyə davam eləsə, siyasi durum bundan sonra da pisləşməyə davam eləsə və heç bir dəyişiklik baş verməsə, mövcud hakimiyyət, sırf öz hakimiyyətini qorumaq naminə, mövcud hakimiyyətini qorumaq üçün gərək ölkədə iqtisadi resurslar artsın, hansısa bir infrastruktur layihələri olsun, siz dediyiniz kimi iş yerləri açılsın, insanların bir dolanışığı olsun və Azərbaycan hakimiyyətinin Çin kimi dövlətə üst tutmaması üçün mənə gəlir ki, heç bir səbəb yoxdur, heç bir ideoloji, belə deyək, duruşu olmayan, konkret bir ideologiyaya bağlı olmayan hakimiyyətin öz hakimiyyətini qorumaq üçün bu istiqamətə getməyə də ehtimal var. Amma əsas təhdid daxildəndir təbii ki, Azərbaycanda fundamental siyasi iqtisadi dəyişikliklər baş verməyəcək, bu təhdidlər davam edəcək, bu təhdidlər arta-arta gedəcək və suverenliyimizə təhlükələr şiddətlənəcək. Və təəssüf ki, hamımız qəbul etməliyik ki, Azərbaycanda mövcud olan demokratik siyasi qüvvələr xalqın prosesdə daha aktiv iştirakını hal-hazırda təmin edə bilmir. Bu sualı hamılıqla biz cavab tapmalıyıq, bacarmalıyıq ki, nəyə görə biz bu aktivliyi təmin edə bilmirik? Bütün problemlərə baxmayaraq, insanların, mən elə gəl ki, insanlar heç vaxt bu səviyyədə narazı olmayıblar Azərbaycanda və buna baxmayaraq, insanların narazılığını təşkilatlandırmağa hələ ki bizim gücümüz çatdır. Bu suallara biz gərək hamılıqla cavab tapmağa çalışaq. Bu suala cavab tapa bilsək, Azərbaycanda həmin bu dəyişikliklər prosesi başlasa, digər xarici təhdidlərdən də özümüzü daha yaxşı qoruya biləcək, daxili təhdidlərin də qarşısı alınması üçün daha belə deyək, güclü duruşumuz, imkanımız olacaq. Təşəkkür edirəm. Problemimiz az idi, Çin'i də əlavə edə bilərik. Baxmır, amma problemdir. Hamını pulla alır. Yox, Çin təkcə Azərbaycan üçün yox, bütün dünya üçün gələcək problemdir. Sadəcə biz bugün problemləri həlləyə bilərik, bir dənə gələcəyə çıxırıq. Təşəkkür edirəm. Sözü də edirəm, Müsavat Partiyası Mərkəzi Aparatın rəhbərləri. Buyurun, buyurun. Hürmetli hanımlar, hürmetli beyler, hürmetli sebey, hamızı salamlayıram ve Milli Düşünce Merkezi'nin faaliyete başlaması münasibetiyle ve ilgilenme münasibetiyle tebrik edilen ve yazılırım ki, ondan sonra daha Milli Düşünce Merkezi'nin düşüncesiyle ortaya çok ciddi meseleler koyacak ve hemen meseleleri de biz bugün olduğu için müzakiye edeceğiz. Çıxışlardan da görünən və ortaya çıxan məsələ odur ki, ən böyük təhdid Azərbaycan xalqı üçün ən böyük təhdid Azərbaycan hakimiyyəti. Əgər Azərbaycan hakimiyyəti lazımlı məqamlarda, lazımlı qərarlar versəydi, təbii ki, iqtisadi vəziyyətimiz bu hala düşməzdi.
Azərbaycan hakimiyyəti lazımlı hallarda lazımlı qərar versəydi, indi Dağlı Qarabağ məsələsi bu cür dəlilə getməzdi. Azərbaycan hakimiyyəti lazımlı qərarları versəydi, Azərbaycanda demokratik bir cəmiyyətin əsası qoyulmuş olardı. Və demokratik cəmiyyət olan yerdə də artıq problemləri həll eləmək xeyli asan olardı. Xüsusən də Dağlı Qarabağ məsələsinin həlli xeyli asan olardı. Və bütün bu məsələlər isə hər şey seçkidən keçir. Azərbaycanda demokratik cəmiyyətin qurulması üçün Azərbaycanda azad, ədalətli bir demokratik seçki keçirmək zərurəti var. Nə qədər ki, Azərbaycanda belə bir seçki keçirilməyib, Azərbaycanda vəziyyətin düzəlməsinə imkanlar o qədər azalacaq. Ən azı hazırki vəziyyətdə, yəni müxtəlif sözlər gedir, müxtəlif məlumatlar gəlir ki, Azərbaycan hakimiyyəti növbədən kənar parlament seçkilərinə hazırlaşır. Əgər parlament seçkilərinə hazırlaşırsa belə, Azərbaycanın indiki siyasi qüvvələrin əsas vəzifəsi seçki qanunlarının təkmilləşdirilməsi istiqamətində birgə fəaliyyət göstərməsidir. Əgər seçkiyə, növbədən kənar seçkiyə artıq qərar veriləcəksə, yenə də seçki məcəlləsinin təkmilləşdirilməsi məsələsi qalacaq kənarda. Amma yadda saxlayaq ki, son konstitusiyada göstərilir ki, əgər indi növbədən kənar seçki keçirlərsə belə, həmən parlamentin səlahiyyəti 2020-ci ilə qədər olacaq, 20-ci ildə hökmən. Mən onu tanışaraq, siz o konstitusiyada o məsələ o şəkildə göstərilir. İndi seçiləcək növbədən kənar parlament seçkilərinin səlahiyyəti, növbəti parlament seçkiləri, yəni o 2020-ci ilə təyin olmuş seçkilərə qədərdir. O deməkdir ki, 20-ci ildə yenə də parlament seçkiləri keçiriləcək. Və mən hesab edirəm ki, indidən bütün siyasi qüvvələrlə birlikdə biz seçki qanununun təkmilləşdirilməsi və ən başlıca olaraq isə parlament seçkilərinin artıq proporsional seçki sistemi ilə keçirilməsi məsələsini qaldırmalıyıq və bütün siyasi qüvvələri o məsələdə vahid olarsa, birlikdə olarsa, biz Azərbaycan hakimiyyətindən ən azı bir yarı demokratik olsa belə bir seçki keçirməyi təmin edə bilərik və İsa bəyin də dediyi kimi, əgər Azərbaycanda demokratik seçki keçiriləcəksə, o seçkilərdə müxalifət qüvvələrinin, müxalifət düşüncəli insanların, müxalifət partiyalarının qalib gələcəyinə bizim bir şübhəmiz yoxdur. Mən ona görə hesab edirəm ki, bizim imkan yolumuzdan biri azad demokratik seçki keçirilməsidir. Həmən seçkilərin keçirilməsi üçün isə ilkin olaraq seçki qanunvericiliyin təkmilləşdirilməsi istiqamətində işlər görülməsidir. Sonrakı adımlar isə vahid, deyək ki, dairələr üzrə vahid namizədlərin irəli sürməsi ola bilər ki, o da bir qədər sonrakı dövrə aid olar. Təşəkkür edirəm. Çox olun, Nurabə. Kampiniz də mənə sevindirir ki, artıq konkret istiqamət göstərir. Real partiyasının təhsilçilərindən biri Ölməndi Elgin Bey'ə vermək istəyirəm. Buyurun. Çox sağ olun, Səbəy. Dəvətinizə görə üçün əvvəldə. Gəldiyiniz görə salamlayıram. Ümumi mövzudur, geniş mövzudur. Bu vaxt azdır, hər şey demək olmaq. Maraqlı çıxışlar oldu, hər bir çıxış gəlir. Ayrıca təşəkkür etmək istəyirəm, orada eləyəm. Bəzi yeni ideyalar ilərdir, bəzi köhnə ideyalar ilərdir, canlandı. Mən belə deyək də, bəzi ümumi konteksti anlamağa çalışaq ki, bizim ölkənin birləşdiyi dünya idi, dünyədə nə baş verir və dünya haydi edir ki, o trend deyilir də, onun trendlərin hansıları Azərbaycana necə təsir edir. Biz ölkəmizin içində baş verən proseslər haqqında haqlı olaraq narahat oluruq və hökumətin yürütdüyü siyasətə bağlı haqlı olaraq etirazlarımızı bildiririk. Buna həm haqqımız var, hüquq haqqımız var, mənəvi haqqımız da var. Bununla belə, nədən məsələn
bu işlər görülür, nədən məhz belə proseslər baş verir. Bunu anlamaq üçün geniş mənzərəni bilməyin də öz faydası var. Həmət bəy də başqaları burada bəzi liberal dəyərlərdən danışdılar. Liberal dəyərlər de hər nədir sən? Bu saat mail o deyil. Və əgər siz görsəniz dünyada nə baş verir, örnəyin məsələn, Britaniya Avropa Birliyindən çıxır, İtaliyada şimalında yenidən o şimal liqa canlıqdan ayrılmaq haqqında səslər qaldırır. Macaristan qonşu ölkələrlə divar tikir, Çexiyada sorğu keçirilib, əhalinin 34% Avropa Birliyindən narazıdır və oradan çıxmaq istəyir. Əksinə Rusiyaya doğru simpatiyalar artır. Özdə bu, Rusiyanın Praqaya müdaxilə etdiyi, tanklarla etirazçıları öldürdüyü hadisənin 50-ci ilində baş verir, 68-ci ilində. 50 ilində sonra keçiblər, Rusiyaya simpatiya artır, Arox bildiyinə kişinə isə antipatiya artır. Polşada 2-ci dünya müharibəsində yadlılara qarşı sorunla bağlı, Polşanı iddiam etməklə bağlı məsuliyyəti müəyyən edilir. Finlandiya hər zaman Rusiya ilə həmçə barış münasibətli olub, hətta bununla bağlı finlandizasiya deyilən bir söz də vardı ki, Rusiya ilə hesablaşma siyasəti yürüdüb, amma artıq Amerikadan qırıcı təyyarələr və Amerikanın tərbi hava qüvvələrini öz ərazisində yerləşdirmək haqqında düşünür. Macaristan, Ukraynada yaşayan Macar etnik azlığa öz pasportlarını paylayır. Almaniyada hər nə qədər demokratik olsa da, görünən odur ki, Merkelə rəqib ola biləcək siyasətçi hələ də yetişməyib və artıq almanların özünə də bu ikrah doğurur və Merkelin 4-cü dəfə seçilməsini artıq monarxik titulda bilirlər, 4-cü Merkel mətbuatları ilə onu belə adlandırır. Çində, indi burada Çini dedilər, Çində hər zaman Çinin də olar prezident demirlər, sədir dedilər, amma prezidentdir. Prezidentin konstitusiyada eyni adamın iki dəfədən artıq seçilməmə məhdudiyyəti vardı, onu götürdülər aradan. Rusiyada prezidentin səlahiyyət müddəti artırıldı 4-dən 6 ilə. Bir sözlə, hara baxsanız, ümumi trend negativ kimi görünür. Liberal dəyərlərdən, demokratik proseslərdən uzaqlaşan kimi görünür. Eyni zamanda biz elə bir bölgədəki qonşu ölkələrin hamısında bəzilərində çox açıq şəkildə, bəzilərində gizli, latın şəkildə şovinizm var. Rusiyasında da var, İranında da var, Ermənistan göz qarşısında, Gürcistanda heç ondan geri qalır. Olur ki, belə bir durumda, belə bir ortamda, belə bir gedişatın içində Azərbaycanda liberal oazisin yarana biləcəyini güman etmək yanından sadırıq. Bu, qətiyyən liberal dəyərlərin özlərini dəyərdən salınmaq kimi anlaşılmamalıdır, amma biraz ayıq və oyaq olmalıdır ki, liderlər eyni çuxura bir də düşməyir, millət olar. Bu, eyni zamanda ölkəmizin içində gələn avtoritar proseslərini izah edir kardeşlər. Haqq qazandırmır, amma izah edə bilir. Təbii ki, bunun üzərində ölkəmizin coğrafi yerləşməsi və karbohidrogen resurslar da zəngin olması da gəlməlidir. Bu, ölkəmizə qlobal güclərin marağını artırır və qlobal güclərin ölkəmizə marağın artması ilə yanaşı, onun yan təsiri kimi ölkəmizə sabitliyə üstünlük verilməsi kimi bir problemizə çıxır. Sabitliyə qarşı heç kəs deyil, əslində biz də sabitlik istəyirik, amma qlobal güclərin Azərbaycanda gördüyü sabitlik arzulanan demokratik prosesləri əngəlləyən sabitlikdir. Bu da var. Və bu, bizdən qaynaqlanan bir problem deyil və yalnız bizim hesabımıza çözülə biləcək bir problem deyil. Başqa bir yandan, biz başqa sadəli yanlışlıqlar görürəm mən bizim toplumda, özəlliklə gənclər arasında. Biləyəm, ölkəmizin içində məyusluq başqa ölkələrdə baş verən proseslərlə bağlı aşırı eyfariyyə yarada bilir, amma məsələn, örnəyə yanlışlardan biri ki, Ermənistanda demokratik hökumət qurularsa, Qarabağ məsibətlər, Qarabağ problemi həll etməyə asanlaşar. Bu, haradan doğru hiç mən bunu anlaya bilmirəm, qətiyyən elə deyil. Daha sonra ola bilər, amma birbaşa əlaqə yox. Və fakt da odur ki, göstərir o ki, demokratik hökumət indi formalaşmayıb hələ, tam olaraq Paşinyan hələ
hakimiyyətdə sayılmış sayılı bilməz, çünki o da bir çox daxili problemlər var. Bunun belə bir az xalqın dəstəyini görən hükumət aşırı militaristləşir, bizə qarşı agresivləşir və görünən odur ki, Ermənistan xalq olaraq sosial sifarişi budur və Azərbaycanla hansısa barışmaya getmək haqqında elə bir gözləntilər də yoxdur, onu alıb, tutub qaytarmaq da istəmir. Və eyni zamanda bu Azərbaycan hökumət, Azərbaycanda da demokratik dəyişikliyin baş verəcəyi halda Qarabağ münaqişəsinin asanlıqla həll oluna biləcəyi ümidi də o baxımdan yersizdir. Demokratikləşmək lazımdır, amma bunu Qarabağ məsələsinin həllinə bağlamaq doğru deyil. Burada heç bir əlaqə yoxdur. Başqa bir yandan indi Burak Fənaqbay Qarabağ mitingi haqqında dileyini söylədi. Bir söz demək istəmirəm, qatılmayanlardan biri də biz olduq real partiyası olaraq. Ona görə deyil ki, mitingi dəyərsiz salırıq. Sadəcə ona görə ki, dost ələrin izahımız da yoxdur, özümüzə haqqı qazandıra biləsək bir şeydir. Sadəcə ümumi mövqe budur ki, əslində o miting Yerevanda olmalıdır və o miting ermənilər özləri edilməlidir. Öz hökumətlərini tələb etməli ki, Ermənistan əyət doğrudan düzəlməli olub, ölkə olmaq istəyirsə, Azərbaycandan barışmalıdır. Yalnız o halda mitingin yeri ola bilər. Azərbaycan xalqı və Azərbaycan hökumətlər arasında Qarabağla bağlı, məsələn, kəskin məsafə həll oluna bilməyəcək bir problem yoxdur. Azərbaycan müxalifəti də yetərincə dövlətçi və hətta gərəkirsə millətçi ola bilir və bunu da əvvələn məsulut edib və Azərbaycan müxalifətində Qarabağla bağlı hökumətin üzərində çox da gedilən tənqidləri görürüm. Hə, taktiki məsələlərlə bağlı olur əlbəttə bu məsələ, amma strateji olaraq millət kimi Qarabağ məsələsində mən inanmıram ki, fərqli bir mövqe ola bilər. Daxili ideologiya məsələləri belədir ki, ideologiyaların təşkilçisi olan sosial qruplar olmalıdır. O sosial qrupların da hamısı marginallaşır, bəziləri isə hələ yetişmir. Nəyə, məsələn, siz sosialist, sosial demokrat olmaq istəyirsinizsə, yoxdur. Mənim kanunda təşkilatlar yoxdur. Fəhlə sevgiyi görmədiyində isə yoxdur. 20 məsələlər yoxdur. İşçi qrupu yoxdur. Yəni, siyasi hərəkətə gələ biləcək. Yəni, nə sosializm, yəni sosial demokrat olur. Deyəsən, sən bu ortamda heç. Yəni, liberal da o da aynı dedim, aynı məsələdir. Ona görə bütün ideologiyalar objektiv olaraq marginallaşır haradasa. Təbii ki, mən qatılıram ki, hökumətin özünün də bunda marağı var və yaydıq, söylədiyi hekayələrdə, televiziyalarda, yaydığı proqramlarda və elə müxalifətlə davranışlarında da bütün açdığı söhbətlərin içində ideologiya olmur və bunu qəsdənindir, aydın məsələdir. Hökumət özü ideoloji söhbətlərdən qaçır. Amma bu bir tək hökumətin yürüdüyü siyasətin nəticəsi deyil. Yəni, bu alt yapısı da var, Trump-Kurumdakı hələ o insanlarımızın ideoloji yöndə düşünməsinin qarşısını alır və bu problemdir. Özəlliklə, dünyəvi partiya olmaq iddiasında olan və üzrəliklə müxalifətdən başlayan siyasi qüvvə üçün problemdir. Çünki seçicinin diqqətini cəlb etmək üçün müxalifətin ideologiyadan başqa tutarlı bir aləti yoxdur. Başqa işlərə də özünə yaraşdırılması, mamusuz yollara əllətməsi normaldır. Müxalifət ona görə ideoloji hekayə ilə də seçicinin diqqətini cəlb etmək çox çətindir. Və təkrar edirəm, burada hökumətin yanlış siyasətinin payı olsa da obyektiv problemlər var. Mən son illərdə çox dediyim argumentlərdən biri və gördüyüm və siz də görürsünüz. Müsbət proseslərdən biri nəsil dəyişikliyi. Bu durdurulamaz bir prosesdir. Son 30, biraz 40 da götürməli il ərzində yeni nəsil ilk. O yeni nəsil indi bütün sahələrdə dominant olmağa başlayır. İqtisadiyyatda, indi sənətdə, siyasətdə, görsəsətdə hükumət indi hələ üst düzən səviyyədə köhnə qadrlar qalıbsa, orta və aşağı səviyyələri gəncləşdirir. Objektiv olaraq, çünki o zamanın tələbidir. Bu yeni nəsil çox fərqlidir. Mən demirəm ki, əvvəl mən yaxşıdır, yaxşıdır. Amma fərqlidir, başqa yanaşmalar tələb edir, başqa dil eşitmək istəyir. O gənc nəsli dara və müqabətə dövmək gərək yoxdur, çünki o gənc nəsil 90-lardakı o qaynar proseslərin içində olmayıb. Ona görə
əsasən o termillərini düşünmür ki, bu iqtidar yönlü gənclər var, ya bu müdafət yönlü gənclər var. Bunlar əsasən, düzdür, var yaxın öz gənclər var, müxalifətin öz gənclər var, amma onlar çox az sayıdır. Normalda gənclik siyasətdə çox uzaqdır. Hətta hökumətdə vəzifə tutan yeni nəsillər vətəndaşlar, sürət bürokratik vəzifələrdən gedir. Onlar o cür düşünmür. İnanın mənə, onlar bir tək çoxsun tanıdığına görə demək, mən çarpı ki, proses bu. Və bunun hətta bir tarixi örnəkləri də var. Nadir Cəfərlinin çox zaman zarafatla yazdığı biz Wi-Fi-li feodalizmdə yaşayırıq Facebook-da bu fotoqatı. Mən bir dəfə düşündüm ki, yaxşı feodalizm çox geniş bir anlamdır və böyük bir tarixi dönəmdir. Biz onun arasında qatılmaya bilərsiniz düşüncələrindən sonra mən gələ qədərdə gəldim ki, biz təxminən Fransanın 7-ci əsrindəyik. Eyni proseslər gedir. Bak, dövlət zəifdir hələ. Dövlətin öz strukturları zəif və korrupsiyalaşmışdır. Tam mərkəzləşməmişdir. Amma nə edirdilər zaman? Paralel strukturlar qururlar, məsələn, intendant xidməti, statifa, bizim asan xidməti, ona çox oxşayır. Dövlətin rəsmi orqanları ya korrupsiyalaşmış olduqlarına görə, ya bacarıqsız və zəif olduqlarına görə, onlara bir çox işlər tapışırmırlar. Paralel strukturlar yaradır, məsələn, Heydər Əliyev Fondu təhsil bəncəsindən, mədəniyyət sahəsindən o nazirliklərin görməli işlərin çoxsunu görülür, hərçən ki, o paralel strukturdəsində o görməməli nazirlik görməli. Amma naziliklərə güvənmələr yaxdı, itibar eləmələr bu tərəfini gücləndirirlər. Eyni zamanda, dedi onu, o da çox maraqlı bir prosesdir. Bizdə artıq hökumət, oligarkik hökumətdən